إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له Və şahid edəm ki, Məhəmməd onun quludur və rəsuludur. Amma bəad. Əziz və dəyərli müsəlmanlar, artıq Ramazan ayının 3/2-si geridə qalıb və həqiqətən, yəni bu günlər, bu saatlar, bu dəqiqələr elə bir vaxtdır ki, Allah qatında ən dəyərli ən hörmətli vaxtlardır, dəqiqələrdir. Və <coughs> yəni ola bilər ki, bu dəqiqələr bir daha bizə gəlməsin, düz tutmasın. Və şeyx buyur ki, hə qadı mada sulu şey ramazan la buda min waqfatin muhasabe. İki artıq Ramazanın 3də ikisi geridə qalıb və artıq insanın nəfsini hesaba çəkəsi vaxtdır. والمؤمن الصادق أشد محاسبة لنفسه من التاجر الشحيح لشريكه. إيغامبر صلى الله عليه وسلم، هدي السبب روحي، صادق مؤمنين، اللهم ندور اللهم مؤمنين، نفسني هصاباتشك ماسي، خاصيص تاجرين، شاركني طه شدت لده. إليك هذه الأسئلة التي أريد منك أن تكون صريحا وصادقا مع نفسك في الإجابة عليها. Ey ki sən də iki nəfsini aşağıdakı suallara cavab verməklə nəfsini hesaba çək. Hal sumtasiyamən sahihan aḫlasdət niyyətə lillah və bətəətə əmmə haraməllah. Sən də ki orucunu tutduğun zaman Allahın razı qaldığı kimi doğru düzgün oruc tutdunmu? Və niyyətin sənin yalnız Allah üçün idi mi? Və sən oruclu olduğun zaman haramlardan çəkindinmi? Hal haristə ala qiyam ramadan ma'al muslimin fi tərəviyə? Həmçinin də ki, sən müsəlmanlarla tərəvəh namazını qılmağa qaldınmı? Hal səbaqta li fi'l-xeyrat və sən də ki, xeyir əməllərə can atdınmı, tələsdinmi? Tafqidu saimina bil-cehd bil-cehdi vəl-mal tafaqqidu l-aramil vəl-məsakin ed-da'wati ila Allah. Yəni orucçulara iftar verməklə və həmçinin <coughs> dul qadınlara miskinlərə yardım etməklə onları axtarmaqla və həmçinin Allahın dininə dəvət etməklə İbn Abbas radiyallahu anhdan gələn hədisdə buyurur ki Kənə Rasulullah sallallahu alayhi və səlləm əcvedun nas və kənə əcved ma yukun fi Ramazan hina yudarisuhu Cibrilul Quran fə Rasulullah sallallahu alayhi və səlləm əsra bil xeyr minə minə rəihil musalə İbn Abbas qurur ki <coughs> Allah elçisi sallallahu aleyhi ve sellem insanların ən gömərti idi. Ən səxavətlisidir. Və Ramazan ayında Cəbrail ona Qur'anı oxuduğu zaman daha da gömərt olardı. Daha da onun gömərtliyi və səxavətliyi daha da artardı. Və peyğəmbər sallallahu aleyhi ve sellemin <coughs> xeyir əməllərə tələsməsi, salih əməllərə tələsməsi Həsən küləkdən də daha şiddətli idi. Həsən küləkdən də daha şiddətli idi. كم مرة ختمت القرآن؟ قرآن نشد فختمتن كم هي العادات السيئة التي تخلصت منها؟ يعني سن بو ايضا هنصي بس امال لارترك لدن Onlardan خلاص اولدن كم من العبادات ربيت نفسك عليها؟ هنصي ابادات لارزالن دوزن تربية هل تفكرت في في هذه الرقاب التي تعتق من النار؟ هل رقبتك واحده من هذه الرقاب المعتقه من النار ام لا بسان دي ki sen düşündün mü sen bu <tabu> ayda cehennemden azad olan kimselerden oldun mu senin de adın onların arasındadır mı bu barada düşündün mü diyor yoksa yok هل لازال الشوق والحنين والفرح بقدوم رمضان كما هو ام ان ذلك تلاشى مع تتابع الايام diyor ki sen Yəni Ramazanın girişində, yəni şövqlə, sevgi ilə, istəklə Ramazanı gözləyirdin. Yəni hələ də eləsənmi? Yoxsa tələs içərisində bu günlərin keçməyini istəyirsən? Həllə ziltə ala himmətike və nəşatim fil ibadə. Səndəki ibadətlərdə yenə hərisənmi? Yenə yəni sən gümrahsanmi? Yəni salih əməllərə tələsirsənmi? Fissəbəq iləllah fil fəuzu bil mağfirətih. اللهم رازل نجازا مغشون، اللهم مغفرة نجازا مغشون، يا ام اصاب كما اصاب كثيرا من الناس من الفتور والتراخي فكان بهم والله على جنبتي المضمار الصرعى لشهواتهم وملذاته، قد افسدوا صيامهم بالمسلسلات وضيعوا حسناتهم بضيع الاوقات فوا حسراتهم على هذه حاله. Yoxsa deyir ki, sən insanların çoxusu kimi onların başına gələn sənin başına gəlib. Yəni onlar artıq deyir ki, ləzzətlərinin və şəfəflərlərinin ardınca getməklə və seriallara baxmaqla və digər şeylərlə öz vaxtlarını zayitiblər. Və onlar deyir ki, yəni elə bir şey izah ediblər ki, bunun yəni peşmançılığı qayıtmayacaq. Eyühal əhibba Ey sevgili kardeşlerim, İnnel as'ilete aksara min zalike bi kesirin ve kullama kana al abdu sadikan ma nafsihi kullama kana hisabu laha shadiden. Demək ki, bizim sizə verəcəyimiz suallar bundan bundan da daha çoxdur. Və qul nə qədər nəfsi ilə sadiq olarsa, bir o qədər də nəfsini hesaba çəkməyə həris olacaq. Baxın, yəni qul nə qədər nəfsi ilə Allahla sadiqdirsə, تاملي بير أقدر ده يعني نفسني حسابات شك مسي شدته لوجع ودايما يعني نزارة تسخليجها ولكن أيها الأحبة ولكن ذيكي أي سيفجيل قاردا من وجد أنه لا يزال على خير ولا يزال محافظا على واجبات مسابقا في الخيرات وبعيدا على المحرمات فليحمد الله وليبشر بالخير من الله كم ذيكي اガー خير زرند دوامه və özünə vacib olan əməlləri qoruyursa, xeyr əməllərə təl tələsirsə və haramlardan uzaq durubsa, Allaha həmd etsin və xeyirnə müjdələnsin. Туба ман канат хади хи халу ثумма туба леху. Yəni bu cür halı olan kimsənin e, halı, halı olan kimsəyə xoş olsun. Туба леху льитку мин аннар, туба леху магфиratу сыйяат və туба леху муضاафатуль-хəсанат. Хош o kimsənin halına ki o kimsə cəhənnəmdən azad olub. Onun günahları bağışlanıb və onun savabları artıb. Wa ka anna bi ha'ula'i wallahi al'an wa qad kataba Allahu annahum min ashabil jinan. Yəni bu cür halı olan kimsələr sanki artıq cənnət əhlindən yazılan kimsələrdir. Amma men wajada annahu muqassirun mufattirun fa alayhi an yatadarak baqiyyat min Ramadan. Amma o kimsə ki ibadətlərində naqislik varsa, əgər hələ də haramlara davam edirsə, onda deyir ki, Ramazanın geri qalan günlərini, yəni doğru düzgün ibadətdə keçirməyə həris olsun. və <yizlik> innəhu lā yazalu yebqā minhu thuluthā. Yəni artıq deyir ki, Ramazanın 1/3-i qalıb, 2/3-i gedib və lā <yizlik> yazalu <yizlik> və lā yazalu <yizlik> Allahu yaghfiru li'ibādihī və lā yazalu <yizlik> Allahu yu'tiqu riqāban minan-nār. Yəni Allah Bu günlərdə də geridə qalan günlərdə də yenə qullarını bağışlayacaq və yenə bu günlərdə cehənnəmdən azad olan qullar var. Riqabə salihin minan tu'təqu və əntə bədi la tədrə mə haluha mə halu rəqəbətəka. Salihlərindir ki canı, onların deyir ki bədənləri cehənnəmdən azad olub, lakin deyir ki sən hələ də sənə nə olacağını bilmirsən. صحائف الأبرار تبيد من الأوزار وصحيفتك لا تزال مسودة من الآثام. və deyir ki, itaat edən kimsələrin səhifələri ağarıb, onların səhifəsi bəmbəyazdır, lakin deyir ki, sənin səhifən isə hələ də günahlarla qaralıb. Əleyse laka samun au ma'ka qalbun? Sənindir ki, eşidən qulağın və dərk edən qəlbin yoxdurmu? Wallahi law kana qalbuka hayyan la zabah hasratan. اجا بيكيسانين قال بنديرو سايدر اون داديكيسان على ضياع المغفره والعتق في رمضان اه لو كشف لك الغيب ورايت كم من الحسنات ضاعت عليك وكم من الفرص لمغفره الذنوب فاتتك وكم من اوقات الاجابه للدعاء ذهبت عليك بادلكيسان يعني رمضان Ramazanın günlərində cəhənnəmdən azad olan kimlərdən olmaq və həmkilinin bağışlanan kimsələrdən olmadığına görə sən, yəni həsrət çəkərdin. Sən bunun üçün üzülərdin və əgər ki sənə geyb göstərilsə və sən görsən ki, dil ki sən nə qədər savabları itirmisən və sən görsən ki, dil ki sən nə qədər məğfirətin, yəni bağışlanmanın fürsətini qaçırmısan Və sən nə qədər qəbul olunması duaları artıq itirmisən? Sən deyir ki, yəni bunu dərk edərdin. Ey yuha ləhibba. Deyir ki, ey sevimli qardaşlarım, ələnuridu ən yəxfiləllahu lənə. Ələnuridu ən yuətəqənə yuətəqənəllahu minənnar. Biz deyirik ki, Allahın bizi bağışlamasını və bizi cəhənnəmdən azad etməsini istəmirikmi? Fəəleynə ən nətədərəkə mə bəqiyə min minramad ramadan. Ramazanın geri qalan günlərini doğru düzgün ibadətdə keçirməyə həris olmalıyıq. O la man asliha fima baqiya ghafarallahu lahu ma salaf. Kim geri qalan günlərində, yəni Allah'a ibadət edərsə və əməllərini islah edərsə, Allah onun keçmişini bağışlayar. Allah onun keçmişini bağışlayar. Və da'vatun ila al-maghfirati da'vatun ila li yataq minan nar və da'vatun ila mudaa'afati al-hasanat qabla fawati al-awan. Yəni bu vaxt tamamlanmadan, bu ay çıxmadan, yəni səni məğfirətə və cəhənnəmdən azad olmağa və savabların artırmağa tələs. Səni çağırırlar. Əyyuhal əhibba, felnəud ila anfusina. Yəni nəfsilərimizə, öz nəfsimizə qayıdaq. Fa vallahi ma sadaqa ibdun lam yuhasib nəfsuhu ala taqsirha fil vacibati və tfridha fil muharramat. Yəni əgər bir qul vaciblərin vaciblərində naqislik edirsə və həminin haramlara üz tutubsa, yəni bu kimsə nəfsini hesaba çəkməkdə sadiq kimsə sayılmaz. Əgər bir kimsə vaciblərdə naqislik eləyirsə, yəni fərzləri, vacibləri əda etməkdə naqislik edirsə və həminin haramlara ə, yəni yüngül yanaşırsa, yəni bu kimsə nəfsini hesaba çəkməkdə Sadiq kimsə sayılmaz. Linaudu an, ila anfusina wa nuhasib muhasabatan daqiqatan. Yəni nəfsimizə qayıdaq və hər yani, birimiz öz nəfsimizi incə formada, yəni dəqiqliklə nəfsimizi hesaba çəkək. Thumma nattabi'u zalika bil amali jadd. Və sonra deyək ki, bunun ardından ciddi bir şəkildə əmələ qayıdaq. Wal mushmir fi ta'ati wa nastaq ma'allahi wa nuqbil ala Allah və itaatlərə üz tutaq və Allahla sadiq olaq və Allaha tərəf yönələk. Fəlayezelullahü yenşuru rahmetuhu və yursilu nefahatuhu. Yəni Allah bu ayda, yəni öz rəhmətini e, yaymaqda, əstirməkdə davam edir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: İnnel rabbikum fi dehrikum lenefahatun fetəarrədu lenefahatillah. Sizin deyir ki, bu dünyanızda, bu vaxtınızda sizə Allah tərəfindən, yəni Rəbbinin tərəfindən sizə göndərilən əsən küləklər var. Yəni rəhmət mövsümləri var və siz bu rəhmətə daxil olun. Nəam, li-tə'arrud li-nafahatillah bi-iştihad fi-t-ta'at. Allahu an tuṣībanā raḥmatun aw nafḥatun lā nashqā ba'dahu abadan. Bəli deyir ki, biz, yəni İtaatlərdə çalışmaqla Allahın bu əsən küləklərinə daxil olmaqə həris olmalıyıq. Yəni buna daxil olmalıyıq və ola bilsin ki, deyir ki, Allahın bizə göndərdiyi bu, yəni rəhmet, məğfirət mövsümlərində ola bilsin ki, bizə nəsə toxundu və biz deyirik ki, bununla xoşbəxt olarıq və bundan sonra heç vaxt bəd vaxt olmarıq. Və Ə, yəni həqiqətən də qardaşlar, yəni bu günlər artıq saylı günlərdir. Yəni baxın, biz Ramazan ayının gəlməsini gözləyirdik. Və dil dua edirdik. Allahumme bəllighna Ramazan. Allahım bizi Ramazana çatdır. Ramazana yetişdir, dua edirdik. Və Ramazana da gəldik, çatdıq. Və Ramazanın da artıq 3/2-si geridə qalıb. Və son günlərdir. Ona görə çalışmalıyıq ki, Yəni bu son günlərdə də Allahın razılığı qaldığı əməlləri artırmağa və Allahın bağışladığı qullardan olmağa səy göstərməliyik. Yəni baxın, Peyğəmbər sallallahu əleyhi və səlləm namaz barəsində nə dedi? Namaz qıldığın zaman elə namaz ki, qıl ki, sanki sonuncu namazındır. Yəni bu insana xoşunu gətirən şeylərdəndir. Namaz qıldığın zaman düşünməyin ki bu sənin sonuncu namazındır. Və sən bu gün düşün ki, bəlkə də bu sonuncu ramazanındır. Bəlkə də bu sənin sonuncu ramazanındır və Allah Subhanahu taala bizim oruclarımızı, itaatlərimizi qəbul eləsin. Allah Tala bizləri bu ayda bağışlanan qullarından eləsin. Allah Subhanahu taala bizləri, valideynlərimizi, zövcələrimizi, övladlarımızı və bütün müsəlmanları جهنم لنا ظلما كل من سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك و أتوب إليك